Sabuhi məhəmmədova rastın salam dostlar və Aqilbəy dostlar abuna sayımız artırır. Allah razı olsun. E, Təşəkkür edirəm sizdən qardaş Sabuhi məhəmmədova Allah sizdən razı olsun. Valla daimi izləyicisiz. Məndən çox bu kanalla bağlı narahatsız, həmişə baxıram. Allah sizə razı olsun. Nə qədər abuna sayımız çox olsa, indi e, şükür olsun Allah'a yavaş-yavaş artıq biz 3 aydır canlı yayım açırıq, 3 aydır, 1 il idi, 1 yaşımız tamam olub, amma Sağlıq yayımə 3 ayda çıxır. Bir var 100 minlik auditoriya qarşısında Tofiq Əliyevin, Aqil Əlişovun, Həsənin, Hüseynin problemini qaldırsam, ictimaiyyəşə və dərhal indi olur da burdan bəzi problemləri səsləndirdik, dərhal həlli yolunu tapır. Amma sadəcə olaraq reklam eləmək istəmirəm ki, yəni mən, mən ifadəsi istifadə etmək istəmirəm də. Yəni bunu bizim, biz deyək bizim əmərimiz hesabına, yəni bizdə də beləndə Səncər Tebek kanalı və auditoriya tamaşaçılarının hesabına. Allah sizlərdən razı olsun, əziz izləyicilər. Özünün girişində Tural Abbaslının Sayil Babayev haqqında sərt tənqidin səsləndirdim, dostlar. Jurnalisin sualına Global Info açaq cavab verir. Ki, deyir ki, Sahil Babayev-in heç bir siyasi savadı keçmişi yoxdur. O aclığın, pulsuzluğun, kasıblığın nə olduğunu bilmir. Hətta deyir ki, mənim 6 müavinim var. Onlardan istərilən biri Sahil Babayev gördü işdən daha yaxşısını görə bilər. Sahil Babayev hansı məziyyətinə görə əmək fəaliyyət sosial müdafiəsinin naziri olub? Onun heç bir siyasi savadı, keçmişi yoxdur. Bizim partiyada isə bir çoxlarının siyasi təcrübəsi var. Sahil Babayev sizcə bir ərilə təyin eddilər. 350 manat müavinətinin nə demək olduğunu bilir. Mən bildiyim qədər o təminatlı ailədə böyüyüb. Sahil Babayev aclığın, pulsuzluğun, kasıblığın nə olduğunu bilmir. Onun yaraşması ilə Fransa kralicəsi Maria Antue Antenta Antue an, netdanın acsızsınısa tort yeyin. Acsızsınısa tortyə yanaşması arasında heç bir fərq yoxdur. Birinci şəxslər siyasi şəxslərdir, onlar siyasi iradəni təmsil edir. Təbii ki, digərləri peşəkarlar olmalıdır. Azərbaycanda səhv etmirəmsə 30 minlərdən çox vəzifə var, son təyinatlarının necəsi yapüzüdür partiya nə üçündür? Əgər yap bu gün partiya daxilində kadrları vəzifəyə təyin etmirsə, kadr yetişdirə bilmirsə, demək Ağ Partiya kimi deyil deyə Tural Abbaslı Sahil Babayevi tənqid edib, həm də belə çıxır ki, Yapı tənqid edib. Yəni Azərbaycan partiyası hakim partiya, iktidar partiyasıdır. Ürəy tamaşaçılar nə yazır? Sarxan yazır ki, müstəqil məhkəmə də yoxdur. Hansı ağlсыз kredit adı ilə o boyda faizinin altına girər, işini yarımçıq bururlar, məhkəmə də sənizi həll edir. Bəli, dostlar, bax bə, bu gün Azərbaycanda işsizliyin bir səbəbində hiss edim. Azərbaycanda iş adamı institutu yoxdur. Məsələn, xaricdə iş adamı institutu. Məsələn dəyər ki, Tofiq Əliyev bu gün redaksiyamıza, ofisimizə, Səngər TV-nin efirinə gəlib dərdin deməyə gəldi. Vətəndaş iş adamı kimi, əgər xarici dövlətlərdə olsaydı, çox böyük ehtiramla, izzətlə məhkəmələr tərəfindən qarşılanardı. Niyə? Çünki insanlar rüabinetlər, sosial problemlər iş adamlarının verdiyi vergi hesabına ödənilir. Azərbaycan da iş adamı məmurların gözündə rüşvət yuvası. Məsələn, deyək ki, hansısa icra hakimi, prokuror, polis rəisi baxırsan ki, sui-istifadə edirlər də, problemlər olsun, iş adamları ilə məhkəmələr, əngellər və icra hakimləri bu insanlara bir pul gözü ilə baxır. Məsələn, falan kəs iş adamı deyil, ayda mənə bu qədər pul gətirir. Həqiqətən də rayonlarda vəziyyət iflic həddədir. Ona görə Bakıda tərpənmək olmur. Bütün rayonlar axıb Bakıya. Neyinəsin? Ayalıqlarda vallaha mən o taksi şoförlərinə, sürücülərlə rastlaşıram. Qəbələdən, Lirikdən, Naxtəvanddan, Tovuzdan hər yerdən. Mən sual eləyirəm ki, niyə gedib öz evində, elində həkim biçinə məşğuldəsən təsərrüfat etmə. Deyir ki, yoxum, imkanım yoxdur. 300-400 manat yerə, mən maş alıb bilsəm, nə işim var mən Bakıda? Nə işim var? Co Bakıda yaşayanlar qaz vurub qazan doldurur. Qazandığın gedir kirayə, kommunal, keç. Heç Bir dəvətnamə 5 toyə gedirsən, bir toyə gedə bilmirsən. 2 yasa gedirsən, 3 yasa gedirsən, birinə gedə bilmirsən. Güya Bakıda nə var ki? Valla əyalətlərdə elə özümlə daxil edirəm idi, mənim ixtisasıma uyğun bir işlər yoxdu. Böyük məmuriyyətlə gedərdim. İnternet yoxdu. Yəni biz sürətli internetlə çıxılıqda əgər sürətli internet olsaydı, gedib əyalətlərin birindən sizdən orada söhbət elərdə. Mənim üçün nə fərqi var ki? Tamaşaçıdır. İstəyirsən Amerikadan otur tamaş, istəyirsən Lerikin dağlarından, istəyirsən Tovuzdan, Beyləqandan fərqi nədir ki? Fəyardakı Aqısfadan. Ona görə də əyalətlərdə ürəyə atsən heç nə yoxdur.